Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov Çin Xalq Respublikasının ölkəmizdəki səfiri xanım Qominib və nümayəndə heyətini qəbul edib. Şəhər rəhbəri qonaqları salamlayaraq onları şəhərimizdə görməkdən böyük məmnunluq hissi keçirdiyini bildirib. Vurğulayıb ki, Azərbaycan-Çin əlaqələri möhkəm dostluğa və qarşılıqlı etimada əsaslanır. Əlaqələrin inkişaf etdirilməsində yüksək səviyyəli rəsmi səfərlər və bu çərçivədə əldə edilmiş siyasi razılaşmalar müstəsna əhəmiyyət kəsb edir. Zakir Fərəcov Sumqayıt və onun İqtisadi inkişafı ilə bağlı qonaqlara geniş məlumat verib. Qeyd edib ki, Sumqayıt şəhəri Cənubi Qafqazın ikinci böyük sənaye mərkəzidir. Çin Xalq Respublikasının ölkəmizdəki səfiri xanım Qomin səmimi görüşə görə şəhər rəhbərinə minnətdarlığını bildirib. Şəmistan Fikrətli Elbrus İsmailov bugün informasiya proqramı üçün.